Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi bioloji aktiv qida məhsulları qida rasionunu zənginləşdirmək üçün vasitədir. Bu məhsulların buraxılış forması və digər qida məhsullarından fərqli olaraq gündəlik qəbul etmə dozasının müəyyənləşdirilməsi, həmçinin qablaşdırılmasına görə dərman vasitələrinə bənzəsə də heç bir halda dərman vasitəsi deyildir. Dolayısıyla bu məhsullar xəstəliklərin müalicəsi və profilaktikası gücünə də malik deyil. Hətta bioloji aktiv qida məhsulları normal qidalanmanı əvəz etmir deyə müraciətdə bildirilir. Həmçinin bildirilir ki, hamiləlik və laktasiya dövründə, xəstəlik və ya dərman istifadəsi zamanı həkimlə məsləhətləşmədən bioloji aktiv qida məhsullarının qəbulu yol verilməzdir. Satış şəbəkələrində bioloji aktiv qida məhsulları ilə bağlı hər hansı uyğunsuzluq və ya qanunsuz hal müşahidə etdikdə, bununla bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin 10.03 çağrı mərkəzinə məlumat verə bilərsiniz.